Prezident İlham Əliyev anti-insar və istehlak bazarına nəzarət sahələrində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalayıb. Fərmana əsasən İqtisadiyyat Nazirliyi yanında anti-insar və istehlak bazarına nəzarət dövlət xidməti əsasında Prezident yanında anti-insar və istehlak bazarına nəzarət dövlət agentliyi yaradılır. Əsasnaməsi struktur və işçilərinin say həddi təsdiq edilənə kimi agentlik xidmətin mövcud əsasnaməsi strukturu, işçilərinin say həddi, vəzifə maaşları, əməyin ödənilməsi sistemi tətbiq edilməklə fəaliyyət göstərəcək.